Mən biologiya müəllimi Ülviyə Mahmudova. Mövzumuz badımcan çiçəklilər fəsiləsi. Badımcan çiçəklilər fəsiləsinə ən çox işlətdiyimiz tərəvəzlərdən pomidor, biber, kartof, badımcan və s. bitkilər aiddir. Sistematikada bitkilər aləminə, örtülü toxumlar şöbəsinə, iki ləpərlər sinfinə və badımcan çiçəklilər fəsiləsinə aiddir. Ən çox yayılmış nümayəndəsi kartofdur. Xarakteristikası Ot bitkiləridir. Yarpaqları sadə və mürəkkəb növbəli düzülüşlüdür. Çiçəkləri quruluşuna görə fərqlənir. Qıv şəkilli çiçək olanlar petunia, pomidor, kartof. Ulduz şəkilli çiçək olanlar ətirli tütün, quş üzümü. Çiçəklər tək-tək və salxım çiçək qrupunda yerləşir. Tozlanması, çarpaz və öz-özünə olan nümayəndələr var. Meyvələri giləmeyvə, qutucuq meyvədir. Əhəmiyyəti qida, dərman, bəzək bitkisidir. Zəhərli nümayəndələri var. Bəzi nümayəndələrindən yem kimi istifadə olunur. Badımcan çiçəklilər fəsiləsi Nümayəndələri 1 illik, 2 illik, çox illik ot bitkiləridir. 3000-ə qədər növü olan bu fəsilənin Azərbaycanda 11 cinsə aid 19 növü yayılıb. Yarpaq quruluşu sadə və mürəkkəb lələkvaridir. Yarpaq altlığı yoxdur. Yarpağın yerləşməsi növbəli düzülüşlüdür. Çiçək quruluşu qıf şəkilli petunia, pomidor, kartof, dairəv və ya ulduz şəkilli ətirli tütün, qara quş üzümü. Çiçəklərdə tac bitişərək boru əmələ gətirir. Erkəkçiklər saplaqla bu borulara bitişir. Çiçək düsturu K5, L5, Y5, D1. Həm kasa yarpaqları, həm ləçəkləri bir-biri ilə bitişik olur. Çiçək qrupu çiçəklər tək-tək petuniyada və ya salxım çiçək qrupunda xanım otunda toplanır. Tozlanma öz-özünə və çarpaz yolla baş verir. Meyvəsi gilə meyvə, quş üzümü, kartof, pomidor, xanım otu, badımcan, biber, qutucuq meyvə, tütün, dəlibəng, bat-bat. Mədəni növləri ətirli tütün, petunia, pomidor, biber, kartof, badımcan, yabanı növləri qara quş üzümü, xanım otu, bat-bat, dəlibəng, təmbəkini göstərə bilərik. Petunia, quş üzümü, xanım otu, dəlibəng, tütün, biber, badımcan, kartof, badımcan çiçəkləri nümayəndəsidir. Kartofun tarixçəsi, kartofun vətəni Peru, Çilidir. Amerikada və oradan Rusiyaya gətirilmişdir. Əvvəlcə bəzək bitkisi kimi becərilmişdir. Sonra isə Rusiyada qida olaraq tətbiq olundu. Çar Nikolayın dövründə və ondan sonra hər yerdə kartof qida bitkisi kimi becərilməyə başladı. Kartofun şəklini dəyişmiş köçümsov gövdələri yeyilir və bütün badımcan çiçəklilərdə olduğu kimi 5 kasa yarpağından, 5 ləçəkdən, 5 erkəkcik və 1 dişicikdən ibarət çiçəkləri olur. Meyvələri gilə meyvədir, pomidora bənzəyir, yaşıl rəngdə olur və meyvələri zəhərli olur. Lakin torpağın altında yerləşən şəklini dəyişmiş gövdə yumruları yüksək qida keyfiyyətinə malikdir. Xarakteristikası Kartof 17 dərəcə C-dən yuxarı temperaturda balaca yumrular əmələ gətirir, dağlıq ərazidə yetişir, soyuq sevərdir, yeraltı gövdəsi stalon adlanır. Sortları qırmızı kartof, bənövşəyə kartof, adi kartof, sortları yetişdirilir. Bildiyimiz kimi badımcan çiçəklilərin növ sayı 3000 ədəddir. Yarpaqlarının düzülüşü bayaq da qeyd etdiyi növbəlidir. Yarpaq atlıqları yoxdur. Çiçəkləri ulduz və qıf şəkilli olur.
Bu da badımcan çiçəklər fəsiləsinin və badımcanın çiçək qrupu və meyvəsidir. Badımcanın gövdəsində yarpaqlar növbəli düzülmüşdür. Çiçəklər yarpaq qoltuğunda tək-tək yerləşir. Badımcanın da müxtəlif sortları var və vətəni Cənubi Amerika sayılır. Pomidor. Pomidor gilə meyvələri yeyilən, çox yüksək qida keyfiyyətinə malik tərəvəz bitkisidir. Onun da çiçəkləri ulduz şəkillidir. Gilə meyvələri adətən qırmızı rəngdə olur. Tütün badımcan çiçəklər fəsiləsinə aid olan bir bitkidir. Tütünün yarpaqlarından siqaret və siqar hazırlamaq üçün istifadə olunur. Geniş iqtisadi əhəmiyyəti var. Lakin yarpaqlarından hazırlanan siqaretlər insan sağlamlığı üçün çox təhlükəlidir. Qara və qırmızı quş üzümü. Qara və qırmızı qara quş üzümü bağlarda, bostanlarda, tərəvəz sahələrində bitən alaqotudur. Çiçəkləri ulduza bənzəyir, meyvələri isə qara rəngli gilə meyvələrdir. Meyvələr yaşıl olduqda zəhərlidir. Dəydikdən sonra isə dərman kimi istifadə olunur. Qırmızı quş üzümü də bağlarda və yol kənarlarında bitir. Qırmızı quş üzümünün də meyvəsi çal ikən zəhərli olur. Dəydikdən sonra isə yeməli olur. Qafqaz xanım otu hündürlüyü 1-2 metr, gövdəsi yaşıl bənövşəyi, yarpaqları yumurtavari, çiçəkləri bənövşəyi, meyvəsi göy bənövşəyi gilə meyvədir. Yayılması əsasən Quba, Qusar, Şəki, Zaqatala, Qəbələ, Lənkəran, Qarabağın dağlıq ərazilərində olur. Əhəmiyyəti tərkibində atropin adlanan zəhərli maddədən mədə bağırsaq xəstəliklərində ağrı kəsici kimi istifadə olunur. Bu onun çiçəkləri, bu isə meyvəsi və gövdəsinin quruluşudur. Qırmızı istiot. Qırmızı istiot 30-60 sm hündürlükdə bir illik bitkidir. Yarpaqları ellipsvari, iti uclu, kənarları tamdır. Çiçəklər yarpaqların qoltuğunda və budaqların ayrıcında tək-tək yerləşir. Meyvələr 8-12 sm uzunluğunda konusvari gilə meyvələrdir. A, B və C vitaminləri ilə zəngindir. Revmatizmanın müalicəsində istifadə olunur. Gövdəsi dik durandır və gövdənin üzərində yarpaqların qoltuğunda çiçəklər olur, çiçəklərdən də meyvələr əmələ gəlir. Ətirli tütün və petuniya. Bəzək bitkisi kimi becərilir. Rəngarəng növləri var və estetik zövq vermək məqsədi ilə parklarda, bağlarda, həyət yanı sahələrdə becərilir. Dəlibəng. Dəlibəng də zəhərli bitkidir və dəlibəngin də tərkibindəki zəhərli maddələrdən dərman kimi istifadə olunur. Batbat. Fəsilənin digər zəhərli nümayəndəsi də batbatdır. Gövdəsinin üzəri tükçüklü olur. Çiçəklərinin ləçəyi sanki solmuş görkəmi verir. Meyvəsi qutucuq meyvədir və bunun da tərkibində olan atropin maddəsindən dərman maddələri alınmasında istifadə olunur. Fəsilənin nümayəndələrindən biri də adamotudur. Adamotu da dərman bitkisidir. Onun şəklini dəyişmiş kökündən dərman maddələri istifadə olunur. Diqqətinizə görə minnətdaram.